Suraxanı rayon polisləri əməkdaşları tərəfindən rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsi və satışı ilə məşğul olan şəxslər həbs edilib. Əməliyyat zamanı əvvəllər məhkum olunan paytaxt sakini Seydağa Ağayev saxlanılıb. Onun Hövsan qəsəbəsi Sütçülü safxozunda yerləşən evinin həyətinə baxış zamanı aqrotexniki qaydada qulluq edilərək yetişdirdiyi 40 ədəd ümumi çəkisi 5 kilogram 515 gram olan çətənə bitkisi aşkar olunaraq götürülüb. Seydağa Ağayev ifadəsində çətənə bitkilərini satmaq məqsədi ilə əkdiyini və xüsusi qulluq edərək yetişdirdiyini bildirib. Öz həyəti yanı sahəmdə 40 kol marihuana əkdiyimə görə polis əməkdaşları tərəfindən saxlanılmışam. Rayon polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən daha bir əməliyyat nəticəsində isə rayon ərazisində narkotik vasitə və psixotrop maddələrin satışı ilə məşğul olan paytaxt sakini Elmar Mirzəyev saxlanılıb. Onun Suraxanı qəsəbəsində yerləşən evinin həyətindən aqrotexniki qaydada qulluq edilərək yetişdirdiyi çətənə kolları üzərindən və mənzilindən 3 kilogram 500 gram o cümlədən 9 ədəd kibrit qutusunda satış üçün qablaşdırılan qurudulmuş marixuana, heroin, psixotrop maddə olan metamfetamin, bükümləri və elektron tərəzi aşkar olunaraq götürülüb. Elmar Mirzəyev ifadəsində Suraxanı qəsəbəsində narkotik vasitələrin satışını həyata keçirdiyini etiraf edib. Seydağa Ağayev və Elmar Mirzəyev barəsində Suraxanı rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb. Saxlanılan şəxslərin digər cinayət əlaqələrinin müəyyən edilməsi istiqamətində istintaq əməliyyat tədbirləri davam etdirilir.